Ukraynanın Xarkov şəhərində tapılan raket qalıqlarının Şimali Koreya istehsalı olduğu iddia olunur. Ukrayna səlahiyyətlərinin verdiyi məlumatda bildirilib ki, Rusiya ilk dəfə olaraq Şimali Koreya istehsalı raketlərdən istifadə edib. Birləşmiş Ştatlar da Rusiyanın Ukraynaya Şimali Koreyanın qısa mənzilli ballistik raketlərini atdığını bəyan edib. Vaşinqton bunu iki ölkə arasında əhəmiyyətli dərəcədə narahatlıq doğuran eskalasiya adlandırıb.